Havada salırsan haldan halda. Avara avara avara. Hala dımağız. Avara avara avara. Masri bahs. Bala mı olasınız? Bu vaxtı burada ne inirsiniz? Eşin evizə lazım diye. Sizin evde kardeşiniz atınız yoxdur. Gedin onları söz atın da. Atalarda söhbət eləmə ala. Bir dənə əl ver, sizi aparım oppalara. Ağız eşitmir sənə çıxı. Özə bizim. Niva sürən qızlardan xoşumuz gəlmir. Borzlanma ala. Göbəyindən atarım. Deyirəm gəlin, gəlin dalımca. Allahım da olsun. Bax bizim məhlənin qızları babaralarda fırlanlar. Bir dəqiqə çağıracağım çıracaqlara suya. Yaxşı ala. Şüvənliyə salma. Kişi ol biraz. Bugün də hiç mənim bəxtim gətirmədi. Bir yanda oğlan tuta bilmədim. А я с подарим бордом фонтанчик с черным дельфином.